Bildiyimə görə siz metal keramika qapaqlar etmirsiz və ancaq zirkon qapaqları məsləhət görürsüz. Həqiqətən, mən artıq 9 ildir qətiyyən köhnə növ metal keramika qapaqları ilə dişləri bərpa etmirəm. Bunun üçün çox səbəb var. Hamısını sadalamaq uzun zaman alacağı üçün bəzi səbəbləri qısa qeyd etmək istəyirəm. Zirkon bərpalar hər cəhətdən, estetika, möhkəmlik, davamlılıq və s. metalla keramika bərpalardan üstündürlər. Təbii ki, ən keyfiyyətli materiallardan, tibbi lavazimatdan istifadə edildiyində və bütün lazım olan prosedurlar dəqiqliyi ilə tədbiq olunma şərti ilə. Müasir insanlar üçün əsas amil diş bərpalarının estetik olmasıdır. Bunu isə metal keramika qapaqlar ilə təmin etmək mümkün deyil. Mən öz pasiyentlərimə ancaq ən yaxşısını layiq görürəm və məhz bunun üçün də müəyyən nöqsanları və ümumiyyətlə keyfiyyətsiz və qeyri-estetik olan metalla keramika qapaqlar yerinə zirkon və ya pres keramika qapaqları məsləhət görürəm. Zirkon qapaqların üstünlükləri haqqında daha ətraflı məlumatı mənim saytımdan öyrənə bilərsiniz. Stomatoloq Fərid Zeynalov 1999-cu ildə Türkiyədə dövlət təqaüdü ilə təhsil aldığı Ankara Universiteti Stomatologiya Fakültəsindən məzun olub. Amerika Stomatoloji Assosiasiyasının ilk Azərbaycanlı üzvüdür. 90-dan çox kongres, seminar və kursda iştirak edən Dr. Zeynalov 14 Beynəlxalq Stomatoloji Elmi Cəmiyyətinin üzvüdür, 60-dan çox diplom və sertifikat sahibidir. Kaliforniya Stomatoloji Assosiasiyasının xüsusi proqramının rezidentidir. Hal-hazırda Dental Expert Stomatoloji Klinikasının baş həkimidir. Zirkon qapaqlar neçə müddətə düzəldilir? İlkin vəziyyətdən asılı olaraq zirkon qapaqlar 1-3 həftəyə hazırlanılır. Amma bəzi hallarda dişlərin və diş həyətlərinin müalicəyə ehtiyacı ola bilər. Bunun üçün müalicənin tam müddətini dəqiqləşdirmək ancaq müayinə və rentgendən sonra mümkündür. Zirkonun istifadə müddəti nə qədərdir? Hər hansı bir stomatoloji bərpanın istifadə müddəti ilk öncə pasiyentin gigiyenasından və diqqətindən asılıdır. Ağız gigiyenası yaxşı olduğu halda, pasiyent zirkon qapaqları diqqətli qoruduğu halda və mütəmadi stomatoloq nəzarətindən keçdiyi halda zirkon qapaqların istifadə müddəti 10 il, 20 il ola bilər. Bunun üçün heç bir əngəl yoxdur. Təbii ki, belə uzun müddətli istifadə oluna bilən zirkon qapaqlar ən keyfiyyətli tibbi materiallardan hazırlandığında, zəruri olan yüksək səviyyəli tibbi ləvazimatdan və alətlərdən istifadə edildiyində və bütün lazım olan hazırlanma protokolları kvalifikasiyası yüksək həkim tərəfindən dəqiqliyi ilə tədbiq olunma şərti ilə mümkündür. Zirkon qapaq hazırlananda dişlərin siniri mütləq çıxarılmalıdırmı? Bandığında mümkündürsə dişlər canlı qalmalıdır və səbəbsiz depulpasiya, yəni sinirin çıxarılması qətiyyən olmamalıdır. Bəzi nadir hallarda, misal üçün daha əvvəl yüksək dərəcədə kariyesə məruz qalmış və ya qırılmış dişlər varsa və ya dəstək dişlər çox əyridirsə, qısadırsa, depulpasiya məcburən ola bilər. Amma bu bir qayda olmamalıdır və biz çalışırıq ki, hər vəziyyətdə dişləri canlı saxlayaq. Beləcə qapaqların istifadə olunma müddəti ciddi dərəcədə artırılır.